Mühazirələrini maraqla dinlədiyimiz, auditoriyaya gəlişini səbirsizliklə gözlədiyimiz müəllimlərimizdən biri olan Nəsir İmanquliyevi həm də səmimiliyinə, sadəliyinə görə çox sevirdik. Onun sadəliyi, səmimiliyi ailəsində böyüyən yeganə övladı Ayda İmanquliyevadan da yan ötməmişdi. Azərbaycan jurnalistikasının patriarxlarından biri Nəsir İmanquliyevin, Gövhər Sultanzadənin ailəsində böyüyən, sonradan alim, yazıcı Mircəlal Paşayevin ailəsinə gəlin köçən, tək Azərbaycan deyil, dünya şərqşünaslığı tarixində xüsusi yeri olan, çağdaş ərəb ədəbiyyatının tədqiqində yeni səhifə, yeni yol açmış alim Ayda İmanquliyevanın anadan olduğu gündü. Qısa, lakin dolğu, mənalı, şərəfli ömür yolu keçdi. Fitri istedadı, dərin zəkası, geniş dünya görüşü, iti məntiqi təfəkkürü ilə elm zirvəsini fəth etdi. Zəhməti, zəkası, qabiliyyəti sayəsində pillə-pillə irəlilədi. Azərbaycan tarixinə ilk qadın ərəbşünas alim adı ilə düşdü. Elmi və pedaqoji fəaliyyəti, xeyrxalq məqsədlərə köklənmiş nəcib xarakteri, ziyalılığı, sadəliyi ilə nümunə olan Ayda İmanquliyeva həm də əsl azərbaycanlı qadın kimi ailəsinə bağlı olub. Mənim anam ağlasığmaz dərəcədə gözəl qadın olub. O istənilən yerə daxil olan zaman hamı qeyri-ixtiyari dönüb ona baxardı. O hədsiz dərəcədə mehriban və kifayət qədər qapalı qadın idi. Anam Azərbaycanda ilk qadın professor şərqşünaslıq üzrə elmlər namizədi idi. Görünür, o məndə yüksək məsuliyyət hissini formalaşdırmağı bacarıb. Bu fikirlər isə qızı, ölkənin birinci vitse-prezidenti Mehriban Əliyevanın anası haqda xatirələridir. Əgər uca tandırı mənə keçmişdə nəyisə dəyişdirməyə imkan versəydi, ən əziz insan olan anamın bu dünyadan gedişini dəyişərdim.